Bura Azərbaycandır. Bakı vaxtı ilə saat 20:00. Azərbaycan televiziyasının efirində Astv xəbər izləyirsiniz. Xəbərlərin 20 buraxılışını Samirə Mustafayeva təqdim edir. Salam, dünyadan və Azərbaycandan ən qaynar nöqtələrdən ən son xəbərlərlə qarşınızdayıq. Hər vaxtınız xeyir olsun, əvvəlcə anonsları izləyək. Prezident İlham Əliyev Goranboy rayonunun avtomobil yollarının tikintisi ilə bağlı sərəncam imzaladı. Gənclərin xarici ölkələrin nüfuzlu ali təhsil müəssisələrində təhsil almaq imkanları daha da genişləndi. Hərbi sənaye, kiber təhlükəsizlik və informasiya texnologiyaları sahələri üstünlük təşkil edəcək. Təsdiqlənən 2022-2026-cı illər üçün dövlət proqramı hansı yeni imkanları açır? Sumqayıtda törədilən qanlı hadisələr Azərbaycana qarşı əvvəlcədən düşünülmüş və planlaşdırılmış təxribat idi. Rəsmi Bakı Ermənistana cavab verdi. Ukraynadakı vətəndaşlarımızın təhlükəsizliyi ilə bağlı çağırış. Ən təhlükəsiz yer kimi olduqları yerdə qalmaq və maksimum tədbirli olmaq. Bu dəqiqə küçə təhlükəlidir. Təxliyənin düzgün istiqamətlərini rəsmi qurumlardan alın. Xarkovda döyüşlərin davam etdiyi bir vaxtda Ukrayna-Rusiya diplomatları Belarusda masa arxasında bir araya gəldi. Уважаемые друзья, президент Беларуси просил встретить вас. İndiyədək iki ölkə arasında 80-dən çox iki tərəfli sənəd imzalanıb. Cənubi Qafqazdan okeanın o tayına uzanan diplomatiya 30 ilini qeyd edən ABŞ-Azərbaycan münasibətlərinə konseptual baxış. 30 ildə biz çox mühüm fəaliyyətə qatılmışıq. Tikinti materialları niyə bahalaşıb? Hazırda bazarda taxtanın bir kubu 440 manata satılır. Qiymət artımı alıcılıq qabiliyyətini aşağı saldı. Amma gəl qiymətində bahası var. Vaxtı ikən dağ idi. İndi tullantı yerinə çevrilib. İnsanlar Razin dağını niyə bu kökə saldılar? Hazırda həmin o dəhlizlərin gözü tutulduğu üçün burada irəliləmək yerinin üçündür. Tullantıların toplandığı dağa qalxmaqda aidiyyatı qurumlar da çətinlik çəkir. Böhranlı vəziyyətdən zarafata dək. Əsası zənglərimiz olur. 112 qaynar xəttində yaşananlardan maraqlı faktlar ASTV xəbərdə. Olduğumuz hər hansı yerdə fövqəladə hal baş verir. İndi isə təfərrüatı ilə. Prezident İlham Əliyev Goranboy rayonunun Dəli Məmmədli, Düzqışlaq, Bağçakürt, Dəyirmanlar, Azad Nizami avtomobil yolunun tikintisi ilə bağlı əlavə tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncama əsasən 14 min nəfər əhalinin yaşadığı 6 yaşayış məntəqəsini birləşdirən həmin avtomobil yolunun tikintisinin başa çatdırılması məqsədi ilə dövlət büdcəsindən Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə 3,6 milyon manat ayrılıb. Gənclərin xarici ölkələrin nüfuzlu ali təhsil müəssisələrində təhsil almalarına dair 2022-2026-cı illər üçün dövlət proqramı da təsdiqlənib. Bununla hər il 400 nəfərin xaricdə təhsil alması təmin olunacaq və təbii ki, Azərbaycan gəncliyinin inkişafına dövlətin mühüm töhfəsi olan bu hadisə Prezident İlham Əliyevin güclü dəstəyi sayəsində baş tutub. Proqramın əhəmiyyətli prioritet sahələr və digər təfərrüatları barədə əməkdaşımız Samir Oruç danışacaq. Xaricdə təhsil alan gənclərlə bağlı proqramı biz 2007-ci ildə başlamışıq. 2006-cı ildə qərar verildi, sərəncam imzalandı və artıq 2007-2015-ci illəri əhatə edən geniş miqyaslı proqram icra edilməyə başlamışdır. Və deməliyəm ki, 30-dan çox ölkəyə biz ezam edirdik gəncləri, 300-dən çox müxtəlif ölkələrin ali məktəblərinə və bu məqsədlər üçün 200 milyon manat vəsait xərcləndi. Onu da deməliyəm ki, NEF fondundan bu xərclər təşkil edildi. Bununla da biz bu proqramın əhəmiyyətini bir daha qeyd edirdik.
Xaricdə təhsillə bağlı daha bir proqramın icrasına başlanılır. Prezident İlham Əliyevin sərəncamı ilə gənclərin xarici ölkələrin nüfuzlu ali təhsil müəssisələrində təhsil almalarına dair 2022-2026-cı illər üçün dövlət proqramı təsdiqləndi. Proqramın icrası müddətində hər il 400 nəfərdən çox olmamaqla, ümumilikdə 2000 nəfərə qədər Azərbaycan vətəndaşının xaricdə nüfuzlu ali təhsil müəssisələrində təhsil alması təmin olunacaq. Bakalavr səviyyəsində daha çox, sərəncamdan da göründüyü kimi, beynəlxalq olimpiadaların qaliblərinə bu imkanlar yaradılacaq. Daha çox üstünlük isə Azərbaycan gənclərinin magistratura səviyyəsində dünyanın ən nüfuzlu ali təhsil müəssisələrində Azərbaycan üçün prioritet ixtisaslar sahəsində təhsil almasını təmin edəcək. Dövlət proqramı çərçivəsində xarici ali təhsil müəssisələrində təhsil yerlərinin ən azı 80% ali təhsilin magistratura səviyyəsini əhatə edəcək. Magistri İtaliya universitetlərinin birində oxumaq istəyirəm. Nəyə görə? Çünki həmin ölkələrdə oxuduğum ixtisas daha inkişaf etmiş sahədir. Bakalavr təhsilimi Bakı Mühəndislik Universitetində yekunlaşdırıb, daha sonra magistr təhsilimi xaricdə davam etdirməyi düşünürəm. Belə bir proqramların təşkil olması biz gənclər üçün həqiqətən çox maraqlı və əhəmiyyətlidir. Dövlət proqramı bu sahədə mövcud olan beynəlxalq təcrübə və meyillər nəzərə alınaraq hazırlanıb. Məzunların məşğulluğunun təmini və kariyera inkişafının stimullaşdırılması mexanizmlərinin yaradılması planlaşdırılır. Xaricdə ali təhsil almış tələbələrimiz məzun olduqdan sonra dövlətimizə qayıdacaq, Azərbaycanımıza qayıdacaq və burada olan ixtisasların bəziləri ki var, hazırda bitirdikdən sonra bizim tələbələr, bizim məzunlar iş tapa bilmir. O ixtisaslarla əvəzləşdiriləcək və bizim üçün də yeni kadr əldə etmiş olacaq. Tələbələrin seçimini müvafiq komissiya aparacaq. Xaricdə təhsil alacaq şəxslərlə müvafiq öhdəliklərin olacağı müqavilələr imzalanacaq. Həmin müqavilədə gənclərin təhsillərini bitirdikdən sonra ölkəyə qaydanında işlə təminatı məsələsinin də əks olunacağı gözlənilir. İxtisaslara gəlincə isə bu istiqamətdə daha çox fundamental elmlər, kimya, biologiya, fizika, biokimya və digər elmlərlə yanaşı, həm də hərbi sənaye, kiber təhlükəsizlik və informasiya texnologiyaları sahələri üstünlük təşkil edəcək. Samir Oruc, Xalid Əliyev, AzTV Xəbər. Bugün Azərbaycan-Amerika Birləşmiş Ştatları diplomatik münasibətlərinin 30 ili tamam olur. Son 30 ildə ölkələrimiz arasında enerji, təhlükəsizlik və digər sahələrdə qurulan iki tərəfli və çox tərəfli əməkdaşlıq elə indi də uğurla davam edir və hər iki dövlətin milli maraqlarına cavab verir. Azərbaycan dövlət müstəqilliyini əldə etdikdən sonra Amerika Birləşmiş Ştatları ilə münasibətlərin qurulması ölkəmizin xarici siyasətinin prioritet istiqamətlərindən olub. Ulu öndər Heydər Əliyev ikinci dəfə hakimiyyətə qayıtdıqdan sonra şəxsi səylərindən də istifadə edərək münasibətlərin dərinləşməsində mühüm addımlar atıb. 1994-cü ildə Amerika Birləşmiş Ştatları şirkətlərinin iştirakı ilə imzalanan əsrin müqaviləsi tarixi addımlardan idi. Sonralar enerji sahəsində həyata keçirilən çoxsaylı layihələrdə Birləşmiş Ştatlar hökumətinin də dəstəklədiyi şirkətlərin iştirakı əməkdaşlığı daha da möhkəmləndirərək strateji tərəfdaşlıq səviyyəsinə dək yüksəltdi. 2001-ci ildə Amerika Birləşmiş Ştatlarında baş verən məlum terror aktlarından sonra Azərbaycan terrorçuluğa və beynəlxalq cinayətkarlığa qarşı mübarizədə Birləşmiş Ştatların rəhbərliyi altında təşkil olunan antiterror koalisiyasına qoşuldu. NATO sülh məramlı missiyasının tərkibində hərbçilərimizin Əfqanistandakı iştirakı yüksək qiymətləndirilərək təqdir edildi. Prezident İlham Əliyevin Amerika Birləşmiş Ştatlarına səfərləri zamanı keçirdiyi yüksək səviyyəli görüşlər ölkələrimizin münasibətlərin dərinləşməsində yeni mərhələ oldu. Azərbaycanla Amerika Birləşmiş Ştatlarının 30 ili diplomatik münasibətləri tərəfdaşlıq, bərabərlik, qarşılıqlı hörmət, enerji təhlükəsizliyi, sülh məramlı əməliyyatlar, terrorla mübarizə və digər sahələr daxil olmaqla uğurlu əməkdaşlığa əsaslanır. İndiyədək iki ölkə arasında 80-dən çox ikitərəfli sənəd imzalanıb. Avropanın enerji təhlükəsinin təminatında mühüm rol oynayan Cənub Qaz Dəhlizinin 2020-ci ilin dekabrında istismara verilməsi təkcə iqtisadi deyil, həm də siyasi əhəmiyyəti ilə əməkdaşlığa yeni töhfə oldu. Pandemiyadan öncə ölkələrimiz arasında ticarət dövriyyəsi təxminən 850 milyon ABŞ dolları təşkil etmişdi. Azərbaycanda hazırda 300-dən artıq ABŞ şirkətləri qeydiyyatdan keçirib fəaliyyət göstərir. Və ABŞ-ın Azərbaycana birbaşa xarici investisiyası təqribən 14 milyard ABŞ dolları təşkil edir. Eyni zamanda Azərbaycan Respublikasının Dövlət Neft Fondu
ABŞ'ın da qiymətli kağızlar və daşınmaz əmlak pazarına milyarlarla investisiya qoymuşdur. Vətən müharibəsindən sonra regionda yeni reallıq yaranıb. Bölgədə sülhə, əminamanlığa böyük töhfə verən Azərbaycan bu müstəvidə də regionlar və digər dövlətlərlə əməkdaşlığı genişləndirmək niyyətindədir. Dünyada dövlətlərin qarşısında təsir edə biləcək müəyyən yeni çağırışlar əmələ gəlir. Lakin əminliklə deyə bilərəm ki, Azərbaycan və Amerika Birləşmiş Ştatları güclü tərəfdaş, əməkdaşlıq şəklində birgə işləyərək istənilən çağırışa tab gətirə, üzbəüz gələ bilər. 30 ildə biz çox mühüm fəaliyyətə qatılmışıq və böyük nailiyyətlər əldə etmişik. Bundan sonra gələcək 30 ildə də əməkdaşlığımızın bütün sahələrində bundan çox nailiyyətlərə imza atacağıq. Bugün Azərbaycan Birləşmiş Ştatlarla çox tərəfli platformalarda da etibarlı tərəfdaşdır. Xüsusilə də son illər ölkəmizin beynəlxalq təşkilatlarda söz sahibinə çevrilməsi, Azərbaycanın haqlı mövqeyinin dəstəklənməsi bunu bir daha təsdiqləyir. Südabə Cahangirli, Elçin Tağıyev, AzTV Xəbər. Ukraynadakı vəziyyətlə əlaqədar məhz həmin ölkəni qonşu dövlətlərə keçməklə tərk edən Azərbaycan vətəndaşlarının təxliyəsi davam edir. Bugün charter reysi ilə Rumıniyadan 168 nəfər gətirilib. Saat 23 radələrində isə növbəti charter reysi Heydər Əliyev Beynəlxalq Hava Limanına inəcək. Ukraynada olan azərbaycanlı sürücülərin də təxliyəsinə başlanılıb. Sujetimiz var, izləyək. Ukraynadakı vəziyyətlə əlaqədar ölkəni tərk edərək qonşu dövlətlərə daxil olan soydaşlarımızın təxliyəsi üçün Azərbaycan dövləti tərəfindən 2 charter reysi təşkil edilib. Xarici İşlər Nazirliyindən verilən məlumata görə Rumıniya ərazisindən reallaşdırılan charter reyslərindən birincisi bugün səhər saatlarında Türkiyənin Tailwind şirkəti vasitəsilə 168 Azərbaycan vətəndaşını gətirib. 174 vətəndaş isə ikinci reyslə gələcək. Həmin təyyarə bugün təxminən saat 23:00 radələrində Bakıya iniş edəcək. Ukraynada olan azərbaycanlı sürücülərin də təxliyəsinə başlanılıb. İlkin olaraq Odessa şəhərində cəmləşən 6 yük nəqliyyat vasitəsinin Moldovaya keçidi təmin edilib. Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi, Dövlət Avtomobil Nəqliyyatı Xidməti və Azərbaycan Beynəlxalq Avtomobil Daşıyıcılar Asosiasiyasının aidiyyatı qurumlarla apardığı danışıqların nəticəsi olaraq, bugün də Odessa liman ərazisində olan sürücülərin eyni istiqamətə yola düşməsi gözlənilir. Kiyev, Xarkov və digər regionlarda cəmləşən sürücülərin təxliyəsi istiqamətində də işlər görülür. Bəzi sürücülərin yanacaq problemi həll edilib. Ötən gün Xarkov şəhərində baş verən atışmalar zamanı 3 azərbaycanlı sürücü xəsarət alıb. Onlardan biri ambulator yardımdan sonra buraxılıb, digər iki sürücü isə Xarkov şəhər mərkəzi xəstəxanasında yerləşdirilib. İstər Nazirlik və ABADA, istərsə də aidiyyatı qurumlar, eyni zamanda Ukraynadakı bizim səfirlik və konsulluq da həmin sürücülərlə maraqlanır, onların diqqətindədir. Ukraynadakı vəziyyətlə əlaqədar bu ölkədəki Azərbaycan vətəndaşlarının diplomatik kanallarla əldə olunmuş razılıq əsasında Moldova, Rumuniya, Polşa, Slovakiya və Macarıstana quru yolla keçid imkanları var. Akşin İman, Samir Oruç, AzTV Xəbər. Ukraynada isə müharibə davam edir. Ağır artilleriya atəşinə tutulan Xarkov şəhərində ondan çox insan həyatını itirib və bunun fonunda bugün diqqətlər Belarusda Ukrayna və Rusiya nümayəndə heyətlərinin görüşünə yönəlib. Belarusun Gomel vilayətində Ukrayna və Rusiya nümayəndə heyətləri arasında danışıqlar aparılıb. Hazırda fasilə verilən danışıqların davam etdiriləcəyi bildirilir. Ukrayna nümayəndə heyətində Xalqın Xidmətçisi Partiyasının parlament fraksiyasının rəhbəri, Müdafiə Naziri və Prezident Administrasiyası rəhbərinin müşaviri təmsil olunur. Rusiya nümayəndə heyətində isə Prezidentin köməkçisi, Xarici İşlər və Müdafiə Nazirliyinin müavinləri daxildir. Volodymyr Zelenskinin ofisindən verilən məlumata görə əsas müzakirə mövzusu atəşkəs elan olunması və Ukrayna ərazisindən qoşunların çıxarılması məsələsidir. Belarusda keçirilən Ukrayna-Rusiya danışıqlarının davam etdiyi vaxtda hərbi əməliyyatlar da səngiməyib. Xarkova endirilən artilleriya zərbələri nəticəsində şəhərdəki böyük alış-veriş mərkəzlərinin birində yanğın baş verib. Mülki obyektlərin raket atəşinə tutulması 11 nəfərin həyatına son qoyub, çox sayda yaralı var. Bu barədə Xarkov vilayət administrasiyasının rəhbəri Oleq Sinequbov məlumat verib. Yeri gəlmişkən, Ukrayna Səhiyyə Naziri ölkədə hərbi əməliyyatlar başlayandan 16-cı uşaq olmaqla 352 nəfərin həlak olduğunu bildirib. 2040 nəfər yaralanıb. Onlardan 45-i az yaşlıdır. Açıqlamada bu insanların hamısının mülki şəxslər olub-olmadığını aydınlıq gətirilmir.
Paytaxt Kiyevə gəlincə, şəhərin müdafiəsi məqsədi ilə həftə sonu komendant saatı elan edən güc strukturları iki gün ərzində küçələri boşaldıb. Aparılan xüsusi əməliyyatlar sayəsində paytaxtda nəzarət bərpa olunub. Bugün Kiyevin küçələrini gəzdikcə, iki gün əhalinin evdən çıxmasına qoyulan qadağanın səbəbləri anlaşılır. Şəhərin küçələrində döyüş əməliyyatları aparılıb, döyüşlər gedib. İndi hər prospektdə, hər rayonda bu cür mənzərələrlə rastlaşmaq mümkündür. Vurulan texnika, zərərsizləşdirilən Rus hərbi birləşmələrinə məxsus qüvvələr, hərbçilər, onların tankları, top tüfəngləri şəhərin hər yerində yanır, tüstülüyür. Ancaq təhlükə hələ ki soğuşmayıb, müqavimət davam edir. Kiyevdə ərzaq dükanları dərinləşən böhran fonunda məhdud şəkildə fəaliyyətini davam etdirməyə çalışır. Bank sektoru iflic olsa da elektron xidmətlər və naviqasiya sistemləri fəaliyyət göstərir. Hazırda paytaxtın iri hipermarket şəbəkələrindən birinin qarşısındayıq. Mağazanın önündəki növbəni kadrda görürsüz. Bu görüntü şəhərin bütün küçə və prospektlərində müşahidə edilir. Təbii ki, əhalinin bir nömrəli tələbatı ərzaq tədarükünü təmin etməkdir. Müharibə şəraitidir. Axşam saatlarında yenidən küçələr boşaldılacaq. Komendant saatı növbəti günün səhər vaxtlarına dək tətbiq ediləcək. Müharibə uzandıqca evlərindən didərgin düşənlərin sayı da sürətli artır. 7 milyona da insanın yaşayış yerlərini tərk edəcəyi istisna olunmur. BMT-nin hesablamalarına görə 4 gün ərzində 420 mindən çox insan qonşu ölkələrə sığınıb. Onların arasında Ukraynada yaşayan həmvətənlərimiz də var. Soydaşlarımız əsasən Moldova istiqamətinə üz tutur. Lakin tövsiyə edilən evdə oturmaqdır. Müharibə şəraitində ən böyük tövsiyəmiz vətəndaşlarımıza da, soydaşlarımıza da və hər kəsə Ukrayna tərəfinin də dediyi kimi, Azərbaycan Xarici İşlər Nazirliyi, Azərbaycan dövlətinin də tövsiyə elədiyi kimi ən təhlükəsiz yer kimi olduqları yerdə qalmaq və maksimum tədbirli olmaq. Bu dəqiqə küçə təhlükəlidir. Azərbaycan dövləti Xarici İşlər Nazirliyi də, Diaspora Komitəsi də, Diaspora fəalları da, səfirlik də, burada olan iş adamlarımız da, SOKAR'da hamı bir güc olub, hamı bir yerdə mümkün ən təhlükəsiz evakuasiya planlarını araşdırır. Ukraynanı tərk etmək fikrində olmayan soydaşlarımız da az deyil. Yaxşı olar, gözləmirdilər burada ki, bu qədər düzəlir. Kiyevdə keçirirsiniz bu günləri? Kiyevdə keçiririk, şuşallah, evdə, heç patbolas da yemirik. Necə hiss edirsiniz özünüzü? Allah. Heç yerə də çıxa bilməmişik, qalmışıq, gözləyirik ki, inşallah hər şey yaxşı olacaq. Qorxmursunuz? Yox, heç zatdan qorxmamışıq. Bu arada Ukrayna prezidenti Volodymyr Zelenski növbəti video müraciətlə çıxış edib. Dövlət başçısı Avropa İttifaqını ölkəsini təcili qaydada təşkilata üzv qəbul etməyə çağırıb. Biz Ukraynanın yeni xüsusi prosedur əsasında dərhal üzv qəbul olunması üçün Avropa İttifaqına müraciət edirik. Bizimlə birlikdə olduqlarına görə tərəfdaşlarımıza minnətdarıq, amma hədəfimiz Avropalılarla birlikdə, ən əsası isə onlarla bərabər səviyyədə olmaqdır. Bu arada Latviya vətəndaşları könüllü şəkildə Ukraynada hərbi xidmət keçə biləcəklər. Latviya parlamenti qanunvericiliyə müvafiq düzəlişin lehinə yeşilliklə səs verib. Seymdə bildirilib ki, Ukraynanın müstəqilliyi və ümumi təhlükəsizliyi üçün orada könüllü şəkildə xidmət etmək istəyənlərə imkan yaradılmalıdır. Bir qədər əvvəl Danimarkanın baş naziri Mette Frederiksen oxşar bəyanatla çıxış edib. O bildirib ki, ölkə vətəndaşlarına Ukraynada döyüşmək üçün yaradılan beynəlxalq dəstələrə qoşulmağa icazə veriləcək. Hökumət başçısı bunun Danimarkada yaşayan Ukraynalılarla yanaşı münaqişənin həllinə töhfə vermək istəyən hər kəsə aid olduğunu qeyd edib. Amal Alışarlı, İlkin Cəlilzadə, Azərbaycan Televiziyasının Şərqi Avropa Bürosu, Ukrayna, Kiyev, ASTV Xəbər. Və hörmətli tamaşaçılar, indi ən son məlumatları almaq üçün biz yenidən paytaxt Kiyevə bağlanırıq. Bizimlə birbaşa bağlantıda əməkdaşımız Amal Alışarlıdır. Hər vaxtınız xeyir Amal, ən son məlumatları ilə sizdən eşidək, buyurun. Axşamınız xeyir Samirə. Ukraynada bugün də gərgin və stresli saatlar yaşandı. Bəzi bölgələrdə gərginlik hələ də davam edir. Son 3 gündə Rusiya Silahlı Birləşmələrinin mərkəzi hədəf nöqtəsi Kiyev idi. Şəhər uğrunda şiddətli döyüşlər getdi, ancaq Rusiya ordusunun planı baş tutmadı. Ukrayna Silahlı Birləşmələri paytaxta
tam nəzarət edir. Bugün günorta saatlarından hədəf yenidən Xarkov şəhəri oldu. İndi oradan aldığımız məlumata görə şəhər Ukrayna Silahlı Birləşmələrinin nəzarətindədir, ancaq vilayət ərazisində döyüşlər gedir. Təxliyə məsələləri ilə də bağlı yeniliklər var, səfirliyimizin açıqlaması var, nümayəndəliyin konsul xidməti gücləndirilmiş iş rejimində fəaliyyətini davam etdirir. Yəni, təxliyə ilə bağlı hər hansı bir vətəndaşımızın sənədləşmə işində problem olarsa, gəlib ənənəvi qaydada məsələsini konsulluqda həll edə bilər. Elə Azərbaycan televiziyası da dünyanın ən qaynar nöqtəsindən fəaliyyətini davam etdirir. Son, operativ və dəqiq informasiyalar məhz Azərbaycan televiziyasında ASTV xəbərin efirindədir. Hadisələrin gedişatını izləyirik. Hələlik bu qədər, Samirə. Təşəkkür edirik Amal. Xatırladaq ki, Kiyevdən birbaşa bağlantıda əməkdaşımız Amal Alışarlı idi və Avropa Ukraynadakı hərbi əməliyyatlara görə Rusiyaya təzyiqi getdikcə artırır. Bu barədə xəbərlər isə indi bizimlə Parisdən birbaşa bağlantıda olan xüsusi müxbirimiz Elzar Ağayev çatdıracaq. Salam Elzar, son xəbərlərdə nə deyilir? Buyur. Salam, axşamınız xeyir Samirə. Ukrayna ilə Rusiya arasındakı danışıqların konkret olaraq necə yekunlaşması və detalları haqqında hələlik elə bir məlumat yoxdur. Amma onu deyə bilərəm ki, elə əvvəldən Avropada bu danışıqların nəticələri ilə bağlı optimist gözləntilər yox idi. Ona görə də sanksiyalar günü-gündən artırılmaqdadır və sərtləşdirilməkdədir. Qeyd edim ki, Boris Johnson, Böyük Britaniya baş naziri və NATO baş katibi Jens Stoltenberg'in Polşaya və Estoniyaya səfəri gözlənilir. Bu səfər çərçivəsində yerli hökumətlərlə müdafiə sistemlərinin gücləndirilməsi, eyni zamanda Ukraynaya hərbi yardımın artırılması ilə bağlı danışıqlar aparılacağı ehtimal edilir və sanksiyalar da artırılmaqdadır. Qeyd edim ki, ən böyük sanksiya təbii ki, hava məkanının bağlanmasıdır və bu sanksiya artıq öz nəticələrini verməkdədir. Belə ki, Rusiya Xarici İşlər Naziri Sergey Lavrov məhz Avropa hava məkanının bağlı olması səbəbindən Cenevrede keçiriləcək Birləşmiş Millətlər Təşkilatının konfransında iştirak edə bilməyəcək. Bundan başqa mülki aviasiya üçün də ciddi çətinliklər yaradır. Ekspertlər hesablayıblar ki, Moskvadan havaya qalxan təyyarənin Kaliningradda eniş etməsi üçün əvvəlkindən 2,5 dəfə daha artıq məsafə qət etməlidir bu təyyarə. Qeyd edim ki, ayrı-ayrı ölkələr də artıq bu sanksiyalara ciddi aktiv şəkildə qoşulmaqdadırlar. Belə ki, Fransanın maliyyə və iqtisadiyyat naziri Bruno Le Maire bəyan edib ki, Fransada yerləşən bütün Ruslara məxsus, Rusiyaya məxsus daşınmaz əmlaklar, o cümlədən bank aktivləri, maliyyə aktivləri hamısı müsadirə olunacaq. Qeyd edim ki, Fransanın bu sanksiyalarda aktiv şəkildə iştirak etməsi Rusiya üçün böyük itkilər səbəb ola bilər. Belə ki, Fransa Rusiyanın Avropa İttifaqında ən iri ticarət tərəfdaşlarından biridir. Belə ki, bu ölkələr arasında illik ticarət dövriyyəsi 15 milyard avrodan çoxdur. Qeyd edim ki, Ursula von der Leyen, Avropa Komissiyasının rəhbəri bəyan etdi ki, Avropa İttifaqı tarixində ilk dəfə silah ticarəti ilə məşğul olacaq. Belə ki, Avropa İttifaqı Ukrayna üçün silah tədarük edəcək, alacaq və o silahları Ukraynaya ötürəcək. Bundan başqa Avropa Komissiyasının rəhbəri onu da bəyan etdi ki, Ukraynanın Avropa İttifaqına üzv olması üçün, təcili şəkildə üzv olması üçün prosedur ətrafında fikir mübadiləsi aparılır. Tezliklə bunun şərtləri açıqlanacaq. Onu da qeyd edim ki, Avropa, Fransa, Rusiya istiqamətindən gələn sanksiyalara da hazırlaşmaq niyyətindədir və gözlənilir ki, bu sanksiyalar əsasən qaz təchizatı ilə bağlı olacaq. Bu səbəbdən də Avropa özünə alternativ qaz təchizatı axtarmaqla məşğuldur. Belə ki, İtaliyanın Xarici İşlər Naziri Luigi Di Maio bu məqsədlə Əlcəzairə səfər edib və Əlcəzairin qaz ehtiyatlarının Avropaya ötürülməsi ilə bağlı hansı addımlar atıla bilər, bu barədə müzakirələr aparılır. Hələlik Avropadan bu qədər, Samirə. Təşəkkür edirik. Xatırladaq ki, hörmətli tamaşaçılar, siz Fransa ilə birbaşa canlı bağlantını izlədiniz. İndi isə əməkdaşlarımız Moskva ilə canlı bağlantı üzərində çalışır və Rusiya ilə bağlı son xəbərləri almaq üçün biz Moskvaya bağlanırıq. Ətraflı məlumatı isə xüsusi müxbirimiz Zakir Musayev çatdıracaq. Salam Zakir, buyur.
Hər vaxtınız xeyir Samirə, həm sizə, həm də tamaşaçılarımızı salamlayıram. Bəli, ən son xəbərlə başlamaq istərdim. Belə ki, yayılan məlumatlara görə Rusiya və Ukrayna arasında danışıqların 3-cü raundu başlayıb. Lakin hələlik mətbuat üçün bu barədə rəsmi açıqlama verilməyibdir. Bundan başqa, bugünün daha bir əsas xəbəri odur ki, Rusiya çəkindirmə qüvvələrinin xüsusi döyüş növbətçiliyi rejiminə keçirib. Bu barədə Rusiyanın müdafiə naziri Sergey Şoygu prezident Vladimir Putinə məruzəsi zamanı bildirib. O, Rusiyanın nüvə qüvvələri də daxil olmaqla strateji, təyinatlı raket qüvvələri, şimal və sakit okyan donanmaları, uzaq məsafə aviasiyasının xüsusi döyüş növbətçiliyi rejiminə keçdiyini bildirib. Bundan öncə isə Rusiya Müdafiə Nazirliyi rəsmi olaraq açıqlama vermişdi ki, Ukraynadakı müharibədə Rusiya ordusunun hərbiçiləri həlak olub. Rusiya Müdafiə Nazirliyinin xüsusi nümayəndəsi həlak olan Rus əskərlərinin sayını açıqlamasa da, Ukrayna tərəfinin də itki verdiyini bildirmişdi. Bu arada artıq məlum olduğu kimi, Avropa İttifaqı Rusiya aviaşirkətləri üçün səmasını bağlayıb. Bu barədə qərar Avropa İttifaqının 27 ölkəsinin xarici işlər nazirləri tərəfindən təsdiqlənib. Bundan əlavə Albaniya, Kanada, Böyük Britaniya, Norveç, Şimali Makedoniya və Ukraynada öz səmasını Rusiyadan uçuşlar üçün bağlayıbdı. Avropa İttifaqı hava məkanını bağladığı üçün Rusiyanın xarici işlər naziri Sergey Lavrovun İsveçrəyə səfəri də ləğv olunubdu. Yeri gəlmişkən Rusiyanın Federal Hava Nəqliyyatı Agentliyi də məlumat yayıb ki, Rusiyada öz növbə Almanya, İspanya, İtaliya və Fransada daxil olmaqla 36 ölkə üçün hava məkanını bağlayıbdı. Baş verənlərə Dünya Birliyinin sərt müdaxiləsindən sonra Rusiya rubli kəskin ucuzlaşır. Hələ bir neçə gün əvvəl 1 dolar 75 rubl nisbətində dəyişirdisə, bugün bəzi banklarda və Qarabazarda 1 dolar 150 rublə çatıb. Bu isə Rus rublinin tarixində ən kəskin ucuzlaşma hesab edilir. Yeri gəlmişkən, bugün məlum oldu ki, Beynəlxalq Cüdo Federasiyası Ukrayna hadisələri ilə əlaqədar Rusiya prezidenti Vladimir Putinin qurumun fəxri prezidenti səlahiyyətlərinə xitam verib. Federasiya həmçinin Kazanda keçirilən böyük dəbilgə turnirini ləğv edib. Avropa Cüdo İttifaqının Rusiyalı rəhbəri isə vəzifəsindən gedib. Avropa Cüdo İttifaqının prezidenti Sergey Soloveyçik icariyyə komitəsinin növbətdən kənar iclasında istifa verib. Qeyd edim ki, 74 yaşlı rəhbər Rusiya ilə Ukrayna arasındakı hər bir gərginliklə qədər istifa verib. Yeri gəlmişkən, Beynəlxalq Olimpiya Komitəsi isə Rusiya prezidentinin Olimpiya ordenini də ləğv edib. Dünya Taekwondo Federasiyası isə 2013-cü ildə Vladimir Putinə verilən 9-cu dan qara kəməri də ləğv edib. Hələlik mənim çatdırmaq istədiklərim bunlardan ibarət idi. Samirə, söz yenidən sizdədir. Təşəkkür edirik, Zakir. Xatladaq ki, canlı bağlantıda Zakir Musayev idi əməkdaşımız. Buraxışımızı davam etdiririk. 1988-ci il fevral ayının sonlarında Sumqayıtda törədilən qanlı hadisələr Azərbaycana qarşı əvvəlcədən düşünülmüş və planlaşdırılmış bir təxribat idi. Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Leyla Abdullayeva Ermənistan Xarici İşlər Nazirliyinin Sumqayıt hadisələrlə bağlı bəyanatını şərh edərkən belə deyib. Bildirib ki, işğal faktorunun aradan qaldırılması ilə hazırda bölgədə yaranan yeni əməkdaşlıq və sülh quruculuğu imkanlarından faydalanmaq əvəzinə yalan, əsassız və düşmənçilik təşviq eləyən bəyanatların verilməsi Ermənistanın əsl niyyətini nümayiş etdirir. Nə qədər ki, Ermənistan hakimiyyəti yalan üzərində qurulan barışmaz mövqe nümayiş etdirəcək, təəssüf ki, bir o qədər də erməni xalqı sülh və rifahdan məhrum olacaq, deyə açıqlamada vurğulanır. 1988-ci il məhz fevralın son günü Sumqayıtda baş verən hadisələr Ermənistanın planına uyğun irəlilədi. SSR DTK-sının məhz təxribat qrupunun hazırladığı və erməni maraqlarına xidmət edən ssenari millətlərarası münaqişənin kəskinləşməsi üçün də bəhanə oldu. Və artıq ermənilərin Azərbaycanın tarixi ərazilərinə iddiası, etnik münaqişəyə başlamaları üçün də bir fürsət yaranmışdı və elə
Bugün artık o hadiselerden 34 il geçir. 34 il önce olduğu kimi Sumqayıt hadiselerinin təxribat karakteri hələ də öz qüvvəsini saxlayır. Ayşem Rüstamovanın sujeti var. Sumqayıt hadiseleri ermeni milletçilerinin təxribatı idi. Bunu biz açıq deməliyik. Çünkü artık neçə ildir ki ermeni milletçileri Sumqayıt şəhərinə qara yaxmaq istəyirlər, ləkə vurmaq istəyirlər. Tamamilə əsasızdır və cəfəngdir. Tam məsuliyyətlə deyirəm ki, Sumqayıt hadisələrini törədən erməni millətçiləridir və erməni dəstələridir. Biz hamımız yaxşı bilirik ki, 10 nəfərə yaxın erməni öldürən milliyyətçi erməni Qriqoryan idi və onun quldur dəstəsi. Qriqoryan hadiselerin düğün nöqtəsidir və bu haqda biraz sonra danışacağıq. Çünkü hadiselerden 4 ay əvvəl 1987-ci ilin noyabrı hatırladılmasa, Sumqayıt hadiselerinin şərhi yarımçıq alınar. Həmin vaxt Mehri və Qafandan 4000-ə yaxın Azərbaycanlı öz evlərindən döyülərək qovulub Sumqayıt ətrafındakı Fatmayı və Saray qəsəbələrində yerləşdirilmişdi. Bu fakt onu göstərir ki, əslində münaqişə Sumqayıt hadiselerindən xeyli əvvəl etnik münaqişəyə keçmişdi. 1988-ci il 26 fevralda deməli Sumqayıta Qarabağda iki gəncin öldürülməsi ilə bağlı xəbər çatdı. Və insanlar Sumqayıtın baş meydanını tutdular. Və artıq bir həyəcanlanmış insanlar var idi. Etiraz eləmək istəyən insanlar var idi. Çünki eyni zamanda həmin bölgədən Ermənistandan qovulmuş insanlar bura gəlmişdi. Oradakı vəhşilikləri insanlara danışmışdılar. Artıq hiddətlənmiş bir kütlə var idi, bir toplum var idi ki, buxar hardansa çıxmalı idi. Və belə bir dövrdə bu kütlənin içinə təmiz Azərbaycan dilində danışan bir adam çıxır ki, ermənilərə ölüm və ardımcan. Sumqayıt hadisələrinin istintaqını Moskvadan gəlmiş qrup aparırdı. Şahidlərin ifadələri, üzləşmələr sübut edirdi ki, milliyyətcə erməni olan Qriqoryan da həmin gün erməni xalqının nümayəndələrini qətlə yetirib. Məhkəmələrdə sübutlar təsdiq olunur, o həbs edilir və cəza çəkmək üçün Ermənistana göndərilir. Ancaq orada sərbəst buraxılır, düyün delə burada atılır. 10 nəfərə yaxın ermənini öldürən qatili Ermənistan niyə sərbəst buraxır? Qeyd edək ki, iş üzrə obyektiv həqiqətin müəyyən olunması, işin əsl mahiyyətinin müəyyən edilməsi və Azərbaycan Respublikasının qəti siyasi iradəsinin ifadəsi olaraq Cənab Prezident İlham Əliyevin göstərişi əsasında cinayət işi üzrə istintaq Azərbaycan Respublikasının Baş Prokuroru tərəfindən 19 mart 2010-cu il tarixində təzələnmişdir və müvafiq olaraq Azərbaycan Respublikası Baş Prokurorluğunun İstintaq İdarəsinin, Azərbaycan Respublikası Daxilişlər Nazirliyi və Dövlət Təhlükəsizliyi Xidmətinin əməkdaşlarına ibarət İstintaq Əməliyyat Qrupuna həvalə edilmişdir və hal-hazırda da cinayət işi üzrə istintaq hərəkətləri davam etdirilir. Bugün erməni diasporasının təbliğatına çevrilən Sumqayıt hadisələri sonralar Xocalı soyqırımına haqq qazandırmaq cəhdi kimi müstəsna həyatsızlıqla təqdim olundu. Xocalı qırğınının tarixə yazıldığı qara gün Sumqayıt hadisələrinin 4 illiyi idi. Sonralar Monte Melkanyanın qardaşı Markar Melkanyan Mənim Qardaşımın Yolu kitabında göstərirdi ki, bu tarix Sumqayıt hadisələrinin il dönümü ilə əlaqədar seçilib və intiqam xarakteri daşıyır. Thomas Deval'ın yazdığına görə Xocalıya hücumda iştirak edən ermənilərin bir qismi Sumqayıt qaçqınları idi. Sumqayıt hadisələri kütlə şəkil tərəfindən təşkil olunmuşdu. Yəni bəzi o kütlədən də söhbət getmir. Bəzi bu cinayətkar ünsürlər tərəfindən. Yəni burada dövlətin heç bir əli yoxdur. Halbuki Xocalı soyqırımına bir baxsaq, bu Ermənistanın hərbi birləşmələri bunu törədiblər. Burada tam fərqlər var. Üçüncü vacib element ondan ibarətdir ki, Sumqayıt hadisələrində iştirak eləyən hər hansı cinayətkar öz cəzasını alıb, bəziləri hətta o Sovet dönəmində güllələniblər. Amma Xocalı soyqırımı törədən insanlar, şəxslər Ermənistanda hələ də azadlıqdadır. Vaxtı ilə Azərbaycanda yaşamış ermənilər Ermənistan-Azərbaycan münaqişəsinin yaranmasının günahkarı kimi bugün də o vaxtki Ermənistan rəhbərliyini görür və bunun təxribat olduğunu təsdiqləyir. Ayşəm Rüstəmova, Elşad Heydərov, Qeysər İman, AzTV Xəbər.
Vaşinqtonda Xocalı soyqırımının 30-cu il dönümü ilə əlaqədar Ümum Amerika Xocalı mintinqi keçirilib. Azərbaycan New York Assosiasiyasının təşəbbüsü ilə reallaşan yürüşdə Amerikanın müxtəlif ştatlarında yaşayan soydaşlarımız və dost xalqların diaspor üzvləri iştirak ediblər. Xocalı soyqırımı qurbanlarının fotolarını, faciənin dəhşətli anlarını əks etdirən aksiyada faciə qurbanlarının əziz xatirəsi bir dəqiqəlik sükutla yad olunub. Aksiyada qanlı cinayəti törədənlərin cəzasız qalmasının qəbul edilməz olduğu bir daha vurğulanıb. Xocalı qətliamının, BMT-nin qətnamələrinə əsasən soyqırımı kimi tanınmasının zəruriliyi bildirilib. Xocalı soyqırımının 30-cu il dönümü ilə bağlı qardaş Türkiyədə bir sıra tədbirlər keçirilib. Bu dəfəki anım mərasiminin Azərbaycanın Türkiyədəki səfirliyi ilə Qazi Universiteti birgə təşkil edib. Ali məktəbin rektoru Musa Yıldız Xocalı faciəsini tarixin ən qara ləkələrindən biri bütün dünyanın gözü qarşısında həyata keçirilən soyqırımı kimi qiymətləndirib. Rektor qeyd edib ki, 44 günlük vətən müharibəsində qazanılan şanlı zəfər göstərdi ki, heç bir soyqırımı türklərin iradəsini sındıra bilməz. Səfir Rəşad Məmmədov və digər natiqlər isə beynəlxalq ictimaiyyəti Xocalı qətliamını soyqırımı kimi tanımağa çağırıblar. Sonra Qazi Universitetinin Türk Dünyası Tətbiq və Araşdırma Mərkəzi tərəfindən hazırlanan Uşaqlığım Xocalıda qaldı sənədi filmi nümayiş olunub və tədbir iştirakçıları mərkəzin təşkil etdiyi Xocalının uşaqları rəsim sərgisi ilə də yaxından tanış olublar. Özəlliklə 63 şəhid, amma onun dışında 25-i annesiz, babasız qalmış olan çocuklar. Ebeveynlerimden birini Xocalı topraklarına armağan etmiş, oralarda kanlarıyla sulanmış o topraklarda kaçkın durumuna düşen çocuklar bizim merkezimiz oldu. Ve sanatçılara bir mektup yazdım. Dedim ki gelin biz iyilik adına bu çocukların en doğal hakları olan yaşama hakları ellerinden alınmış. Biz onları yaşatalım. Her birinin adını resimlerinize isim olarak verelim ve sonsuza kadar bu çocuklar yaşasınlar. Qarabağ. Gözəl təbiət, qədim diyar, münbit torpaqlar, milli mənəvi dəyərlərlə zəngin bir məkan. Və bu yerdə tarixi şəxsiyyətlər, tarixi keçmişi olan şəcərələr də yetişib. Növbəti sujetdə məhz onlardan biri Tux kəndindən olan Məlik Yeganovlar haqqında danışacağıq. Dəniz səviyyəsindən 1500 metr yüksəklikdə yerləşir Tux kəndi. Adının mənası qədim türk dilində bayraq anlamına gəlir. Qarabağın bu kəndi iqtisadi, mədəni göstəriciləri ilə yanaşı elm sahəsinə də töhfələrini verib. Şuşa qəzasının ilk məktəbi də Tuğda yaradılıb. 1885-ci ildə Mir Mehdi Xəzanı tərəfindən. Tux kəndi tanınmış şəxsiyyətləri, köklü nəsilləri ilə də məşhurdur. O şəcərələrdən biri də Məlik Yeganovlardı. Hazırda xarabalığı xatırladan bu tikili Məlik Yeganovların bəylik mülküdür. İstiqlal bəyannaməsinə qol çəkən sayılı insanlardan biri Cavad bəy Məlik Yeganov da elə bu mülkdə dünyaya göz açıb. Abbas Məlik Yeganov bu məşhur nəslin davamçılarındandır. Deyir ki, doğulduğu bu mülkü görəndə dəhşətə gəldi. Zamanında görünüşü, memarlıq üslubu, yaraşığı ilə göz oxşayan bəy evi indi tanınmaz hala salınıb. Məlik Yeganovlar nəsli Məlik Yeganın adı ilə götürülür bizim soyadımız, familiyamız. Məlik Yegan Dizaq Məlikliyinin məliki olubdur. Burada gördüyünüz bu Tux kəndi Dizaq Məlikliyinin baş kəndi olubdur, Tux kəndi. Tarixən onlar 18-ci əsrdən burada yaşayıblar, yaradıblar, fəaliyyət göstərib mənim, ulu babam. Cavad bəy Cumhuriyyət Azərbaycan Respublikasının müstəqilliyi istiqlal bəyannaməsinə imza atmış tarixi şəxsiyyətlərdən biri olubdur. Məlik Yeganovlar Azərbaycanda yaşayan Alban əsilli, lakin islamlaşmış və türkləşmiş zadəgən sülaləsidir. Repressiyalar dövründə Məlik Yeganovlar ailəsinin bir çox üzvləri vətən xaini damğasından qorxaraq ata-baba soyadlarını dəyişməyə məcbur olublar. Amma bütün bunlar onları vətənə, dövlətə sədaqətindən döndərə bilməyib. O zaman Nadir Şahın devrində
də, Şaha məktublarda da, Çar Rusiyasına məktublarda da həqiqətən görsənir ki, Albanlar deməli, müsəlmançılığı ilk qəbul eləyən millət olmağına bərabər Məlik Yeganovlar, özə əsas burada yaşayan Məlik Yeganovlar nəsli müsəlmançılığı qəbul edir, xristiyanlığı qəbul eləmirlər. Tux həqiqətən də hörmətli Qarabağ bəylərinin yaşadığı bir kənd olub. O evlər işğal zamanı erməni vandallığına məruz qalsa da, xarabalıqları mülklərin möhtəşəmliyindən xəbər verir. Kəndin 20-dən artıq bəy olub. Bunu da qeyd etmək istəyirəm ki, bir dənə də olsun o mənfur ermənilərin nəslindən bəy olmayıbdır. Onları biz rəyyət kimi işlətmişik. Bax, qarşınızda gördüyünüz bura Ağa bəyin malikanəsi olubdur. Nəsil səcərəni saymaqla qurtarmaq olmaz. İnanınız ki, Məlik Yeganovlar, Məlik Aslanovlar, Cahangirbəyovlar burada yaşayıblar. Burada Paşa bəyin evi var, Paşa bəyovlar olublar, Bayram bəyovlar olublar. Böyük nəsil. Əslində bizim olana özümüzü sırmaq və onlara aid olmayana mənimdir demək erməni xislətinə xas xüsusiyyətdir. Bu məqamı biz hər azad olunan kəndimizdə, şəhərimizdə gördük. Gördüyümüz həm də o oldu ki, barbarlıq, vəhşilik ermənilərin hər əməlində var. Hazırda Tux kəndinin tarixi məzarlığındayıq. Buradakı məzarlar da tamamilə dağıdılıb. İnsanlara məxsus bu inanc yerləri. Həm Məlik Aslanovların, Məlik Yeganovların, Cahangirbəyovların və bunlar kimi tarixi şəxsiyyətləri yetişdirən nəsillərə aid məzarlar da ermənilər tərəfindən dağıdılaraq bax bu vəziyyətə salınıb. Bu çox bir acılanacaqlı, çox bir ürək sıxıcı bir mənzərə ilə rastlaşmışıq. Biz, burada bizim babalarımız Cahangirovlardı. Bu üstdə yuxarı hissədə dağılmış, artıq heç qəbir daşları görsənməyən Məlik Yeganovun nəsillərin qəbirləri burada yerləşirdi zamanında. Arxada Məlik Aslanovların qəbirləridir. Çox acınacaqlı vəziyyətdir. Şərqi Zəngəzura, Qarabağa və bu gözəl diyarın bir parçası olan Tux kəndinə artıq həyat qayıdıb. 9 noyabr 2020-ci ildə Azərbaycan ordusunun uğurlu hərbi əməliyyatı ilə tarixi kənd azadlığına qovuşub. Biz nə tariximizi, nə də bir qara daşımızı kiməsə güzəşdə getmərik. Çünki tariximiz şərəflə yazılıb, torpağımız isə qanla alınıb. İndi hədəfimiz Tux və onun timsalında bütün azad olunan torpaqlarımızı abadlaşdırmaqdır. Buna da nail olacağıq. Elnur Tofiq, Elmin İsfəndiyarov, Ruslan Həsənov, ATV Xəbər. Yeddi gün 24 saat fasiləsiz xidmət. Fövqəladə Hallar Nazirliyinin 112 qaynar xəttinin iş prinsipi zaman tanımır. Çevik Reaksiya İdarəsindən əməkdaşımız Sabir Bilalovun reportajı var. Olduğumuz hər hansı yerdə fövqəladə hal baş verir. Bu zaman 112 qaynar xəttinə müraciət etməliyik. Qaynar xəttdə istənilən stasionar və mobil telefondan zəng etmək tam ödənişsizdir. Əgər danışıq dəqiqələriniz və ya şəbəkəniz yoxdursa, narahat olmağa dəyməz. Çünki zəng avtomatik çağrı mərkəzinə yönləndiriləcək. Dövlət başçısının 28 fevral 2006-cı il tarixli fərmanına əsasən yaradılan 112 qaynar xətti fövqəladə halların qarşısının alınması və nəticələrinin aradan qaldırılması, yanğın söndürmə, axtarış xilas etmə, qəza xilas etmə istiqamətləri üzrə informasiya dəstəyini təmin edir. 112 qaynar xəttinə edilən zənglər çevik reaksiya idarəsinə daxil olur və zənglər K3 proqramı vasitəsilə qəbul edilir və yönləndirilir. K3 proqramı kifayət qədər sadə, lakin çox funksiyaldır. Proqram dövlət qurumları ilə əlaqələndirməni və digər vacib məlumatları əldə etməyə imkan verir. Qaynar xətt vasitəsilə hər gün təqribən 6-7 min, il ərzində isə 2 milyon zəng qəbul edilir. İllərdir mərkəzdə dispetçer işləyən müsahibimiz deyir ki, zənglərin 80%-i əsassız və yalan xarakterlidir. Bu da təcili dəstəyə ehtiyacı olan vətəndaşlarımıza kömək etməyə maniyə yaradır. Neçə ildir bu sahədə çalışırsınız? 16 ildir. Sizin işin çətinliyi nədədir ən çox? Bizim işimizin çətinliyi bu işin çox böyük məsuliyyətli olmasındadır. Daha çox məsuliyyətli olmasındadır, vətəndaşlara köməklik göstərmədə çevik, cəld reaksiya verməyimizdədir. Əsaslı zənglərimiz olur, belə deyək, nəzarətsiz qalmış uşaqlar tərəfindən gələn
telefonla gələn zənglər, vətəndaşlar var ki, hansı ki düzgün qaynar xətt nömrəsini bilmirlər, onlar bizi yığırlar. Bu istiqamətdə gələn zənglər daha çox olur. Qaynar xətt psixoloji dəstək də göstərir. Əsasən, COVID-19 pandemiyası və vətən müharibəsi ilə bağlı psixoloji problemlər yaşayan vətəndaşlar qaynar xəttə müraciət ediblər. İndiyədək 7000-dən çox vətəndaş psixoloji xidmətdən yararlanıb. Tezliklə 112 qaynar xəttinin təkmilləşdirilən mobil tətbiq etməsi istifadəyə veriləcək. Nəzərdə tutulan yeniliklərdən biri SOS düyməsidir ki, məhz 3 rəqəm əvəzinə bir düyməni basmaqla 112 qaynar telefon xəttinə zəng etmək mümkün olacaq. Eyni zamanda danışma və eşitmə əngəli olan vətəndaşların 112 qaynar telefon xidmətinin xidmətlərindən istifadə etməsini təmin etmək məqsədi ilə mobil tətbiqin yeni versiyasında xüsusi funksiya nəzərdə tutulmuşdur. Ölkəmizə gələn turistlərin sayının artması ilə bağlı Amerika Birləşmiş Ştatları və Kanada ərazisində istifadə olunan 911 klas etmə nömrəsinin yerli sistemə tanıdılması təmin edilib. Yəni, Azərbaycan ərazisindən 911 nömrəsinə edilən zəng avtomatik olaraq 112 qaynar xəttinə yönləndirilir. Gələcəkdə zərurət yaranarsa, digər təcili klas etmə nömrələrinin də şəbəkəyə inteqrasiyası həyata keçirilə bilər. Sabir Bilalov, Urfan Əliyev, Zaur Hüseynov, AzTV Xəbər. Son 2-3 ayda tikinti materialları bazarında bahalaşma müşahidə olunur və təbii ki, bunun bir səbəbləri var. O səbəbləri də əməkdaşımız Fidan Babayeva araşdırıb. Artıq bir ildən çoxdur ki, tikinti materiallarının qiymətlərində dəyişiklik müşahidə olunur. Hətta bəzi inşaat materiallarının qiyməti ötən ilin eyni dövrü ilə müqayisədə 2 dəfəyə yaxın artıb. Hazırda bazarda taxtanın bir kubu 440 manata satılır. Laminatlarda da artı müşahidə olunur. Laminatın qiyməti 12-13 manat arasında dəyişir. Satıcılar həm mövsümlə, həm də qiymət artımı ilə əlaqədar bazarda alıcılıq qabiliyyətinin azaldığını deyirlər. Həmişəki illərə baxanda, həmişə qiymətlər qalxırdı martın axırı, aprelin əvvəli. Bu il nə isə fevral ayından qiymət artımı başlayıb. Bundan əlaqədar olaraq həm qış, həm də qiymətlərin baha olması alıcılıq qabiliyyətinin aşağı düşməsinə gətirib çıxardı. Hal-hazırda bazarda alver zəifdir. Gəlmişəm material almağa, taxta material almaq istəyirdim. Taxta materialı bir həftənin içində yaxud da gəlirsən, dəyişiklik çox olur. Material bahalaşıqdır. Sonra dam örtüləri almaq istədim. Dam örtülərdə də fərq var. Tün tikinti materialları hamısı bahalıdır. Keyfiyyət elə həmən keyfiyyətdir, söz yox. Taxtada məsəl üçün bəşliyi, boşluğu yoxdur. Amma gəl qiymətində bahası var. Mütəxəssislər bunu bir neçə amillə əlaqələndirir. Dünyada qiymət artımı tikinti sahəsindən də yan keçməyib. Bundan başqa, ölkədə xüsusilə işğaldan azad edilən ərazilərdə aparılan işlərlə əlaqədar inşaat sektorunda müşahidə olunan canlanma qiymət artımına da səbəb olub. Bəs qiymətlərdəki dəyişiklik keyfiyyətə təsir edibmi? Azərbaycanda istehsal olunan inşaat materiallarının keyfiyyətində bir o qədər buna təsir etməyibdir. Xaricdən gətirilən bir çox inşaat materiallarının daha ucuz analıqları peyda olub ki, bunların daha çox kabel, bəzək materialları, profillər və digər materiallarda öz əksini tapır ki, artıq onların keyfiyyəti nisbətən əvvəlki illərə fərqli keyfiyyətdə daha aşağı malların ölkədə peyda olunması faktları çoxalıbdır. Bahalaşma mənzil bazarına da təsirsiz ötüşmür. Biz ötən illərə baxsaq, pərdə həyət evlərinə təxminən tikintinin 1 kvadrat metri təxminən 400-500 manata başa gəlirsə, hal-hazırda bu rəqəmlər demək olar ki, 700-800 manata qədər artmışdır. Həmçinin tikilməkdə olan yeni tikili binalara biz nəzər salsaq, bir il, il yarımından əvvəlki qiymətlərdə təxminən bir 15-20%-ə qədər qiymət artımı var. Azad olunan ərazilərdəki zəngin təbii ehtiyatlar gələcəkdə inşaat materiallarının yerli istehsal hesabına təmin edilməsinə kömək olacaq. Mütəxəssislər ixrac imkanlarının yaranacağını da deyirlər. Fidan Babayeva, Urfan Əliyev, Lalə Məmmədova, AzTV Xəbər. Bakının elə əraziləri var ki, tarixin tozlu səhifələrini nə qədər vərəqləsən də həmin məkanın sehirli dünyasına, mistik bir ab havasına da tam olsa aydınlıq gətirə bilmirsən. Xalq arasında Razin dağı kimi tanınan ərazidə yerləşən mağara da elə onlardan biridir. Bir vaxtlar dəniz qulduru Stepan Razinin də məskən tutduğu bu mağara barədə Niftulla Məmmədli danışacaq.
Paytaxtın Bakıxanov qəsəbəsində hər tərəfdən görünən mağara bir vaxtlar Çuğul adlanırmış. Bu tarixi məkan haqqında bir çox rəvayətlər danışılır. Tarixçilərin sözlərinə görə olduğumuz tarixi məkanı bir vaxtlar 17-ci əsrdə yaşamış məşhur dəniz qulduru Stefan Razin düşərgə kimi istifadə edibmiş. Hətta o Xəzəryanı əraziləri qarət etməyə gələndə xəzinəsinin bir qismini burada gizlətdiyinə dair rəvayətlər də var. Və bir məsələyə də toxunaq ki, burada yeraltı gizli dəhlizlər olub və həmin dəhlizlər dənizin kənarına açılıb. Lakin hazırda həmin dəhlizlər bağlandığı üçün irəliləmək mümkün deyil. Bu sirli mağara haqqında başqa söhbətlər də gəzir. 20-ci əsrin əvvəlində Bakı qəzetləri, rus dilli qəzetləri yazırdı ki, xalq arasında Razin dağı deyilən bir yerdə kərxana açılıb. Deməli, qulam adında bir şəxs burada kariyeri olub, daş kərxanası olub və bu daşları buradan deməli kesiblər, aparıblar. Və o qəzetdə yazılır ki, maraqlı bir haldır ki, bu dağın ətrafında əcaib şəkillər var, təsvirlər var. Yəni onu göstərir ki, Abşeronun şərqində olduğu kimi burada da, Abşeronun mərkəzində də qayaüstü təsvirlər olub. Tarixi mənbələrə görə Qafqaz İslam Ordusu Bakını azad etdiyi günlərdə Razin dağı ətrafında da erməni separatçıları ilə döyüşlər olub. Hətta şəhid olan bir çox türk əsgərinin bu ərazidə dəfn olduğu bildirilir. Sovet dövründə isə ərazi daha çox insanların istirahət etdiyi məkana çevrilib. Hər il may ayının 2-sində burada piknik təşkil edilərmiş. Qazıntı, tədqiqat işləri geçsə, burada həm orta əsrlər, həm Tunç dövrünə aid maddi mədəniyyət qalıqlarını aşkar etmək mümkündür. 20-ci əsrin əvvəlində məlumat ki, var ki, burada qayüstü təsvirlər olub, vaxtı ilə buradan materiallar tapılıb, yəni ki, 12-14-cü əsrə aid bir deyil qalaçı haqqında olan rəvayətlər. Onu subut edir ki, bu yer həm strateji cəhətdən, həm tarixi deməli əhəmiyyətinə görə xüsusi yer tutub Abşeronun deməli mərkəz hissəsində. Çəkiliş zamanı ərazidə zibil tullantıları və sahibsiz heyvanlara rast gəldik. Tarixi məkanın bu vəziyyətə düşməsi ekoturizmə də zərərsiz ötüşmür. Düşünürəm ki, o əraziyə diqqət artmalıdır. Bizim məqsədimiz odur ki, Bakı turizm destinasiyası marşrutlarına, ümumiyyətlə bu klastera, həmin o obyekt də son nəticəyə daxil olsun, orada tamamilə səhman səhifi işləri tamamlansın və orada cığırlar yaratmaq olar, hansılar ki, gənc nəsil üçün, uşaqlar üçün bir imkanlar yaradar ki, təmiz havada, açıq səma altında, dağ şəraitində yürüyüşlər olan zamanı tələb olunan vərdişləri orada vərdişləri yerlənsinlər. Gələcəkdə həmin ərazidə aidiyyatı qurumlarla birgə tədbirlərin keçirilməsi də planlaşdırılır. Razin mağarasında arxeoloji qazıntılar aparıldıqdan və tarixi abidə statusu qazandıqdan sonra həmin məkan Azərbaycan tarixi və turizmi üçün əhəmiyyətli məkana çevriləcək. Niftullah Məmmədli, Ayxan Kərimli, Sabir Gülalov, ASTV Xəbər. Belə, bu saata bu qədər. Növbəti buraxılışımız gecə saat 12-də efirdə olacaq. Buraxılışımızı isə həftə hədəf proqramı ilə Tofiq Abbasov davam etdirəcək. Görüşmək üzrə.